Bayrağın bir rəngi min şəhid qanı. Bu vətən uğrunda yaxdılar canı. Yaratdı müstəqil Azərbaycanı. Azadlıq yolunda mayak şəhidlər. Dünyanı lərzəyə gətirdi bu səs. Ruhunuz önündə baş əyir hər kəs. Vətən müqəddəsdir, torpaq müqəddəs. Vətən keşiyində boyaq şəhidlər. Ölüb qovuşdular ölümsüzlüyə, şəhidlik anında uca zirvəyə, can verdilər vətən yaşasın deyə, millətin ruhuna dayaq şəhidlər.